Böyük Britaniyanın RPC Energy Ltd şirkətinin süni intellekt proqram təminatı vasitəsilə təchiz edilən dronlar Qarabağda mina sahələrinin tədqiqat və təhlil xidmətlərinə cəlb olunub. Keçən il ərzində həmin uçuş aparatları vasitəsilə Zəngilan, Füzuli, Cəbrayıl, Tərtər və Qubadlı rayonları üzrə 18 min hektar ərazi təhlil edib. İndi isə bu tədbiqdən Talış kəndləri və Suqovuşan qəsəbəsində istifadə olunacaq. Artıq mina təmizləmə agentliyi xüsusi cihazlarla təchiz olunan uçuş aparatlarını bir neçə ərazidə sınaqdan keçirib. Avadanlıq minalı sahələrin dəqiq yerlərini aşkarlayıb. Bu tədbiqdən Tərtərin işğaldan azad edilən Çaylı, Talış kəndləri və Suqovuşan qəsəbəsi ərazisindəki mina və hərbi sursatlarla çirklənən ərazilərdə də istifadə olunacaq. Dronların üzərindəki yüksək dəqiqli kameralar bir-birini tamamlayaraq ərazi üzrə məlumatların toplanılmasını təmin edir. Əldə edilən informasiyalar xəritə üzərində emal edilir və ərazinin hansı növ partlayıcı qurğularla çirklənmə səviyyəsini müəyyən etməyə imkan yaradır. Həm ərazilərin təbiətini, həm orada olan çirklənmə səviyyəsini və çirklənmənin kateqoriyalarını təyin etmək üçün müxtəlif dronlardan istifadə olunur. Yəni burada gördüyünüz fərqli dronların hərəsinin öz funksiyası var və bu funksiyaları yerinə yetirməklə tədqiqat işləri aparılır, ümumi tədqiqat işləri. Təbii ki, bu işlər, yəni təmizləmə işləri deyil, yalnız tədqiqatdır. Tədqiqat zamanı dronlarla toplanmış məlumatlar süni intellekt vasitəsilə emal olunur. Avadanlıq 1 saniyə ərzində 1 kvadrat metr ərazini təhlil edir. Proses zamanı 1,9 milyon element təhlil olunur və ümumi məlumat əldə edilir. Belə işi həyata keçirmək üçün bir insanın bir tam iş günü sərf etməsi lazım gəlir. Amma süni intellekt bunu 90 dəqiqə ərzində yerinə yetirir.